Azərbaycanın xüsusi xidmət orqanlarının keçmiş polkovnik leytenantı İlham İsmayıldır. 8 may 2017-ci il tarixi görürsüz. 8 may 2017-ci il. İstintaq başlayıb 3 mayda. 5 gündən sonra İlham İsmayıl görək nədir? Münasibətiniz necədir buna? Müharibə aparmayan dövlətlər belə bir-birinə qarşı, hətta belə yaxşı dostluq münasibətləri onda olanda da kəşfiyyat işləri görürlər. O ki, qala qarşı-qarşıya duran müharibə vəziyyətində olan iki dövlət olar. Yəni Ermənistanın Azərbaycana, Azərbaycan da Ermənistana olan kəşfiyyat tədbirləri və əks kəşfiyyat tədbirləri normaldır. Yəni ki, bu olan şeydir, gözləniləndir. Qeyri-adi bir şey yoxdur. Qeyri-adi olan bir siz nədir? Bu məsələ bir kütləvi hal almasıdır. Yəni, nə mənada kütləvi? Cəlb olunan bu işdə adamların sayı hədsiz çoxdur. Yəni, mən bildiyimə görə təxminən bir 40 nəfərdən çoxdur. Siz təsəvvür edin ki, bu nə dərəcədə gərək başlı-başına buraxıla ki, bu sahə 40 nəfərə qədər adam bu işə cəlb oluna və kəşfiyyat açıq şəkildə bu işlərlə ermənilər məşğul ola bilsin. Siz bir şeyə faktda diqqət edin, baxın. Əli Kərimi 47 deyildi, bu 40 deyir. Niyə? Çünki bu 8-də müsabı verir. Əli Kərimi ilə Qərimə Dan 13-də. Yəni bundan adasa bir 5 gün sonra. Deməli, bunların dəqiq xəbərləri var həbslərdə. Bu 40 deyir, o biz 47 deyir. İnformasiya bunu hardan alıblar? Nəsən vətənlər? Bu adam, İləm İsmail deyiləm, bu yaramaz. Bu adam əvvəlcədən yerləşdirilibdir Azərbaycan dövlət orqanlarına. Və bu gündə onu Azərbaycanda təhlükəsli ekspert kimi xalqa sırayırlar. Sənin təhlükəsli ekspertin. Ey yazıq bədbax millət. İstintaq qutarmamış, getməmiş, hər başlamayıb hələ. 8-5 gündür, ayın 3-də bu 8-5 gündən sonra. Adam çıxır Azərbaycan xalqının erməniyə seksual xidmət göstərdiyini sübut edir, əsaslandırır. Çünki mütəxəssisdir o. Adam ekspertdir. 5 gündən sonra artıq Azərbaycan xalqına bu yaramaz alçaq gələ danışır. Sən bunu bu günləri hörmətlə qarşınızda televizyonda qulaq asırsan bu adama. Bilirsən nə baş verir ölkəndə. Ona görə bu gündəsən. İndi mən sənə göstərəcəm bu qadının, o poliklinikada nələr baş verir. Kimdir o qadın? Milyonlar, milyardlar hər dünya hara gedir? Onu da ayılacaqsan, anlayacaqsan ki, sən niyə belə it gündə yaşayırsan? Niyə sənin qazını özünü asır? Niyə intihar edir? Niyə? Çünki elə İsmayıllar konkret tapşırıq edirlər. Diqqətlə qurasını xahiş edirəm. Təsəvvür edin ki, bu adamlar rayonun mərkəzinə bizim hərbi paltarı giyib gəlmək qədər belə deyək ki, imkanları olubdur. Eşidirsiniz? Adam elə danışır ki, güya doğrudan da erməni gəlib bunun rayonun mərkəzinə. Gəlib orada tərtəri qadınla yatıb üzüklər tərtərilərdən. Tərtərinin gəlini ilə yatıb ərindən qabaq. Hansısa tərtəri badısını verib erməni, bu yaramaz alçaq binamız bunu təbliğ eləyir. Başa düşdünüz indi nə baş verir? Sən bu gün buna təhlükəsli eksperti deyə hörmətlə müraciət ki, hörmət İlham bəy, nə fikirləşirsiniz? Nə fikirləşir ki, sən arvadını, qızını, bacını veribsən erməyini, nə fikirləşirsiniz? İlham İsmayıl sənə bir xalq olaraq bunu yedirdibdir ki, sən arvadını, qızını, bacını vermişsən erməniyə. Gəlinlə, Azərbaycanın gəlinlə, ərindən qaba birinci erməni yadır. Bunu İlham İsmayıl sənə deyir. Sən nə deyirsən İlham İsmayıla? İlham bəy, zəhmət olmasa filan şey barədə fikir bildirin. O da fikir bildirir. Bunlara şərait yaradılırsa bizimkilər tərəfindən, bizimkilərdən də ki, cəlb olunan insanlar tərəfindən. Şərait yaradılır ki, və bunlar şəhər mərkəzindən qədər gəliblər. Və bunlar hər dəfə əvvəlcə maddə əsasından, sonra da o maddə əsası kompromateriala çevirməklə, bunlar hamısını video çəkiblər və sonradan da... Bunu deməyə məcburəm, mən dostlar, mənə bağışlayın. Erməni əgər tərtərin, bərdənin, gənclərin mərkəzinə də gəlib sənin arvadınla, qızınla gəlinə yatıbsa, sənin polisin binamız harada işləyir, niyə maaş alır? Sənin səhrət xidmətin harada baxıb? Niyə həbs olunmuyub bu generallı, niyə? Niyə polis tutulmuyub, niyə prokuror tutulmuyub, niyə icra hakimi tutulmuyub, niyə? Niyə sadə mənim vətəndaşım evin bir oğlu öldürülüb, niyə? Bu suallara siz cavab verə bilirsiniz, yoxsa yox? Özünüz oturduğunda bir gücünün qabağında, aynanın qabağında. Aynadakına sual verdən, ay qurban, ay filan kəs. Bir başını işlə görək, bu necə olur bu şey? Erməni gəlir, tərtərdə arvad qızına bacını yatır, oturur toyda, restoranda gör, kef çəkir. Polis rəisi maaş alıb vericilə deyil. DTK yerindədir, heç cəzalanmır. Səhrət qiymətdən bir köpək olmayıbdır.
Müdafiə Nazirindən kəşfiyyatda bir adam həbs olunmayıbdır. Hamısı yerindədir. Necə olur bu şeylər? Bu necə baş verir bu dövlətdə? Sualların cavabını tapa bilirsiniz mi? Suallara cavab verə bilirsiniz mi dostlar? Bunlar biz nə hesab edirlər? Bu rejim Azərbaycan xalqı nə hesab edir? Babı İlham İsmail adı yaramaz gədə alçaq var ha. Bu özü kimdir ki? Azərbaycan qadını, qızını və gəlini yatırdır ermənin altında. Sənə də bu ləkəni həyasızcasına vurur və bu günə dik-dik gəzir sənin qabağında. Bu ekran səhər, o ekran mənim adam müsahibələr verir. Sənin üzünə namusa tüpürdüyü bəs deyil. Sənə bunu yaladır üzü istəyirəm. Məsələ budur. Niyə çünki sən özünə millət kimi hələ heç kəsin qabağında təsqil bilməmsən. Səni minəcəklər. İmkan verdiyin qədər səni minəcəklər. Heç sən incimək lazım deyil. Kompromatiyyat kimi istifadə edib bunlar. Həmşə pul verməklə, başqa hədə qorxuyla öz işlərində istifadə ediblər. Və bunun istifadə olunmağı hələ informasiya xarakteridir. Sabah bunun informasiyanın, yəni kəşfiyyat informasiyasının perspektivdə diversiya təxribata keçmək məsələləri durur. Diversiya təxribat məsələləri olanda bunlar yeri gələndə istifadə edəcəklər. Sizsiz? Satqınlıq var, tutulub, bu adam əsaslandırır. Daha dəhşətlər olacaq, nələrsə olacaq, güya həqiqətən də satqın var, xəyanətkar var. Bu binamız sonra əsaslandırır. Ekspert daxı. Çox təəssüf ki, keçmiş Milli Təhlükəsizlik Nazirliyinin xüsusi idarəsi vardı əvvəllər. Yəni ki, Müdafiə Nazirliyində hərbəksiz kəşfiyyat idarəsi deyilən baş idarə vardı. Bu idarə Eldar Mahmudov dövründə bütün strukturlar məhv olduğu kimi bu sahədə məhv olubdur. Hərbi hissələrlə, belə də ki, korrupsiya əlaqələrinə giriflər, hərbi hissələrdən nəinki kəşfiyyata qarşı, ümumiyyətlə, negativ hallarında qarşısı alınmalıdır. Bu negativ halları da göz yumublar, paket qəbul ediblər və nəticədə... Yaxşı, paket qəbul ediblərsə, göz yumublarsa, kim tutulub tutubuna görə? Göz yumub paket alan müdafiə naziridir, qərargah rəisidir. Nəcmədin Sadıqov, hə? Korps komandirləridir. Bunlar paket almasa, bunun dediyinə görə o şərait yaranmaz ki, amma siz 8 May 2017-ci ildən bugünə qədər bu yaramaz gədənin, bu İlham İsmailin bir dənə çıxışının tələbini, məqaləsini oxumusunuz? Prezidentə müraciət, xalqa müraciət ki, cəmaat, mən mütəxəssisəm təhlükəsizlik üzrə. Tərtərdə baş verən hadisələrin əsl səbəbkarları filan kəslərdir. Orada deyək ki, əskər A, B xərit eləyibsə də paket alıb bu şəraiti yaradan filan general. Olur belə bir şey? Yox. Əslən vətənlə heç vət olmayacaq. Sadəcə olaraq səni yaxşı tanıyırlar. Bu adamlar səni əqdə yaxşı öyrəniblər millət olaraq, valla. Səni elə öyrəniblər əllərin içi kimi. Səni bunlar şəxsiyyətsiz, namusu bir millət kimi tanıyırlar. Onu gözlərin belə həyatsız və sırtıq aparırlar. Həyatsızcasına böhtən atıb milləti alçaldırlar, sındırırlar milləti. Mənən tapdalayırlar milləti. Bilmirəm, bu adamın etdik mənsubiyyəti nədir? Mən bu adamı tanımıram. Amma 100% əminəm ki, bu adam türk deyil. Buna mən əminəm. Adamın əməlləri mənə bunu deyir, dostlar. Bir adam, mən niyə başqa millətimi tarışın adını çəkmirəm, tarış deyil. Çünki titul xalq olaraq say baxımdan əzəm vətənlər Azərbaycan türkləri daha soğudur. Azərbaycan türk dövlətidir. Ona görə mən türk deyirəm, yoxsa burada başqa xaric edirəm, qardaş xalqlar məndən inciməsinlər. Ona görə xüsusi vurğu deyirəm, yox, türk deyil. Bir türk öz millətinə, öz dövlətinə bu qədər əzəm vətənlər qara yaxmaz, böhtən atmaz. Bir var faktola. Həqiqətən də hər millətin satqın ola bilər. Türkdə də satqın var. Bir və ola və sən onu xəcalət hissiyinə etiraf eləyəsən ki, belə bir şey olub mənim millətimdə. Bir də var, olmuyor olmaya. Hələ istintaq 5 gündür gedir. Heç kəs heç də məlum deyil. Bu yaramaz binamız gədə çıxıb evlə mənim xalqımı aşağılayır. Eynən İqbal Ağazadə kimi. İzləyin. Başlı-başına qalıb, əks kəşfiyyat işləri. Başlı-başına
boşa qaldığına görə də bu proses gəlib, yəni ki, çox saylı cəlb etmələrə, verbovkalara səbəb olub. Bu mənada təəccübləndirici odur. Hərbi əks-kəşfiyyat tədbirlərini həyata keçirmək də asanlıqla olmur. Uzun müddət tələb edilən məsələdir. Amma bu günləri çox sürətli addımlar atmaq olar. Nə eləmək olar? Bütün cəhbə xəttində olan zabit gizsiz heyətini, yəni maaş alan şəxsləri, hətta mən deyərdim bəzi əskərləri də tamamilə yeri dəyişdirilməlidir. Naxçıvandan Qazaxa qədər böyük bir sərhəd bölgəsi zolağı var. Buradakı hamısı dəyişdirilməlidir yerləri. Aradan qaldırmağın yollarından biri budur. Bu bir. Arxa cəhbələrə keçirmək. Eşidirsiniz? Subut elədi ki, yəni beyinlərə yeritdi ki, satqınlıq var, Əli Kərimli kimi. Subut elədi, yeritdi beyinlərə. Satqınlıq var. Əsaslandırdı, neyi subut elədi? İndi tədbir təşdif eləyir. Ki, bu satqınlığın arazidə də qaldırmaq olar, kişi, ekspert dağı, təşdif eləyir. Məsələlər var. Öncə ki, tamam yeni adamlar göndərilməlidir. Böyle təbii şərbəkçi keşfiyyat öz işinidir. Yenidən qurub, yenidən başlamalıdır. Əmələ şəraitinə nəzarət eləməlidir. Burada həm mülki şəxsləri var, həm də hərbi vəzifəli şəxsləri var. Təsəvvür edin ki, mülki şəxslər tapşırıq verilir ki, mülki obyektlərə, su, işıq, körpülər, bütün bunlara girmək məsələləri çox asandır. Onların qarşısında məsələ qoydular. Ki, biz belə bir diversiya törədirsən, panika yaradırsan, ixtişaş yaradırsan, hətta işbirlərini eləməsən də ən azı haqqı yaradıb ixtişaş yaratmaq üçün, panika yaratmaq üçün əhalidə bu əhval-ruhiyyəni aşırırsan, deyirsən, hamı qaçmalıdır, səhərləri bura alınacaqdır. Bunun özü böyük bir ciddi diversiyadır. Yəni, mülki şəxslər arasında da bu işləri görürlər. Konuşursunuz, bağlan bu şeylər deməklə, bu misallar çəkməklə. Azərbaycan xalqında orada törədilən o işgəncə ilə ölüm var ha. Ona dözümlülük şey yaradır. Onlar öldürməsələr, baba xaba, diveri soracaqdı, parika saracaqlar, sən qaçacaqsan, nə edəcəksən, ona şey yaradır, haqq qazandırır. Və əksəriyyətin əsasında cəlb etmənin maddi əsaslar dursa da, materialın əsaslar dursa da, sonradan bu material əsaslar keçir olur kompro material. Yəni deyilə ki, bax, sənə qol çəkmişsən, pul almışsan, bu işləri görmüşsən, səni biabır eləyə bilərik, sən bu işləri eləməlisən, yoxsa belə olacaqdır. Yəni ki, bunlar başa düşmədən, pulun naminə gedirlər, sonradan açıq şəkildə vətən xain olurlar. Eşidirsiniz, pula görə gediblər, vətən xain olublar. Hətta sonraki çıxışlarında, mən sizə 10 dəfələrlə vermişəm, hətta pulu necə alıblar ondan danışırdı ki, güya bizim əsgər və zabitdə gedib də Moskvaya, asıl oteldə pul. Bu bilir hamısını. Mən burada müraciət edirəm Qasım Məmmədova. Deyəsən, Azərbaycan prokurorluğu hələ dərk eləmir, başa düşmür ki, nə baş verib. Hələ anlamırlar nə Kamran Əliyev, nə Qasım Məmmədov, başa düşmürlər ki, bu iş belə qalası deyil. Gec-tez. Cinayəti ört-basdır elədiklərinə, kimləri isə himayə etdiklərinə görə özləri də məsulə cəlb olunacaqlar. Qasım Məmmədov da, Kamran Əliyev də. Bu adam dindirilməlidir, Əli Kərimlə bir yerdə. Ki, sizə bu rəqəmi kim vermişdi? 40-47. Bu informasiya sardan alırdınız. Sən bu şeyləri nə məqsədlə deyirdin İlham İsmail o vaxt? Heç kəsin bilmədiyi bir şeysən, haradan bilibsən? Və bu qədər dəqiqliyi ilə danışırsan. Gəl bir rayon içərisinə, tərtəlin qızı ilə, arvadi ilə, gəlinə yatıblar, toylarda olublar. Sən bunları haradan bilirsən? Təhlükəsizliklə bağlı indiki anda hansı işlər görülməlidir? Orduda profesional hərbi əks-kəşfiyyatı görən kadr heyətini yeniləmək lazımdır orada. Yeniləmək lazımdır, rəhbərliyi yeniləmək lazımdır o istiqamətlərdə. Baxın, yenə bax, bugün gedən prosesdə, o vaxtda namuslu işlə məşğul imiş. Bir güya bir hadisə baş verir, dərhal vəzifə davası gelir. Rəhbəri dəyişdirmək lazımdır. Bunların demək niyyəti nədirsə, harada adam yerləşdirmək olubdur, onu yerləşdiriblər. İndi bu günləri baxın, bir tərtər məsələsini açandan sonra, İqbal bir yandan, bu bir yandan düşdülər bizim üstümüzə ki, yox, burada vəzifə davası gelir sən demə. Ki verinlər, biz burada o işgəncəri öldürülən adamlardan danışırıq. İşgəncə görən adam özü çıxı deyir ki, mənə fəqə işgəncə verdi. Bu ləyəqəsi gədələr, İqbal Ağazədərin bu İləm İsmail. Dirəşiblər ki, yox, burada vəzifə də vaz gedir orada. Fəqəs belə oldu, fəqəs beləmsi oldu. Bunların deməli niyyəti ordunu ələ keçirmək olubdur. Nə qədər keçiriblər, Allah verir, ola bilirlər. Hələlik bizim xəbərimiz yoxdur. Amma Azərbaycan dövləti bunu bilir, yoxsa yox. İlləməli bu ölkəni it gününə qoy bəsən vətənlər.
İlk gününə. Təsir istiqamətində demirəm. Bütövlükdə müdafiə nazirliyi sistemində. Artırmaq lazımdır. Negatif hallardan başlayan, bu məsələlər. Yenə deyirəm, uzun müddət fəaliyyət göstərənlər, hamısı oradan bəziləri tərxis olmaq, bir də şübhəli bilənləri yerlərini dəyişdirmək. Gecə günüz əməliyyat işləri deyirlər. Bu əməliyyat informasiya mənbələrini əldə edib informasiya toplamaq. Həm erməni kəşfiyyatına qarşı, həm daxildə olan negativ proseslərə qarşı. Çünki negativ proseslərdən perspektivdə düşmə kompromatikal kimi bəzən istifadə edə bilir, belə deyək, qarmağa keçirdə bilir və perspektiv təxribatlara yol aça bilir. Ancaq bunu görəcək və inanıram ki, yəni bu istiqamət iş görülür deyin, DTX-nın yeni rəhbərliyi, mən bildiyimə görə bu məsələni çox ciddi şəkildə önə çəkibdir. Halbuki bilirsiniz ki, DTX-nın o vaxtı rəhbərliyi 5-6 gündən sonra 2017-ci ildə dedi ki, bu bizlikdəyi təkili kənara. Dedi, bizlikdəyi bunu açıbdı Müdafiə Nazirliyi. O vaxt DTX-nın müdürü Mədət Quliyev idi. Mədət Quliyevin özünün televiziyada şeyi var, müsahibəsi var. Ki, bu işi açıb Müdafiə Nazirliyi.